İstər hakim partiyalı və müxalifət partiyası arasında, vətəndaş cəmiyyəti institutları arasında dialoq bir qədər zəif vəziyyətdə idi və bu mühitin yaradılması istiqamətində atılan ilk təşəbbüslərdən biridir son illərdə. Ona görə də bu müsbət bir tendensiyadır. Hesab edirəm ki, burada demək olar ki, əksər siyasi qüvvələr dəvət olunmuşdu. Ola bilsin, gələcəkdə də hamısı dəvət olunacaqdır. Çünki ilkin mərhələdə bir qismi şübhə ilə yanaşır, bir qismi nə isə burada iştirakı özü üçün məqbul hesab eləmir. Amma düşünürəm ki, Azərbaycanı gözləyən təhlükələr mövzusunda hər hansı bir müzakirədən imtina eləmək yanlış bir düşüncədir. Çünki bu ölkənin, mən orada da vurguladım ki, korrupsiya amilləri ölkədə var. Yolsuzluq, demokratiyanın müəyyən dərəcədə işləyişi ilə bağlı problemlər var. Ən böyük problem amma yaxın şərqdə ölkələrdə baş verən bu xaos, qarışıqlıq problemidir. Elə ölkələr var ki, bu günləri heç kim də artıq demokratiya haqqında düşünmür, heç kim korrupsiya haqqında düşünmür. Deyirlər ki, bu müharibə dayansın, orada insan kimi yaşayaq. Yəni, qaçqındılar, vəziyyətlər, ağır vəziyyətdə xarici qüvvələr ölkə ərazisində müxtəlif əraziləri götürüblər, Suriyanın nümunəsində, başqalarında. Ona görə də Azərbaycanın gələcəkdə belə bir mühitə gəlib düşməməsi üçün siyasi qüvvələr arasında, vətəndaş cəmiyyəti institutları arasında bu dialoqun olması vacibdir. Əgər kimsə korrupsiya fəaliyyəti ilə məşğul olubsa, hakimiyyət imkanlarından istifadə edibsə, bu artıq siyasi məsələlərdən çox hüquq məsələsidir. Hüquq mühafizə orqanları, Respublika prokurorluğu məsələ bağlı cinayət işi başlamalıdır. Konkret kimi ittiham edibsə, onların nə kimi nəzərdə tutubsa, milyardlar yığıb qanunsuz yollarla. Onlara qarşı demək, öz mövqeyini hüquqi vasitələrlə bildirməlidir. Yəni, uşaq pulu məsələsi indi əsaslandırılması bir şey ola bilər. Büdcənin imkanları yetərli deyil, hələ ki bu məsələyə baxılması məqsədə uyğun deyil. Amma yaxın zamanlarda bu baxıla bilər. Bu açıqlama daha məqsədə uyğun açıqlamadır. Amma bəzən açıqlama verəndə ki, kimsə uşaq doğur, törüyür, buna dövlət niyə cavab verməlidir? Bu biraz düzgün alınmır. Çünki dövlət hər bir uşağın sağlam böyüməsinə şərait yaratmalıdır. Bu, vətəndaşın dövlət qarşısında hüququdur, dövlətin də vətəndaş qarşısında vəzifəsidir. Ona görə də bu uşaq pulu əgər müxtəlif müavinətlər formasında verilibsə, amma bu effektli deyilsə, demək bu mexanizmə təzdən baxılmalıdır. Adını uşaq pulu qoyma, nə qoyursan qoy, imkanı çatmayan, qidası zəif olan, sağlamlıq müayinəsi imkanları məhdud olan hər bir uşağın qorunması vacibdir. Demək, ərzaq maddələri bir çox hallarda olan əqli inkişafına, fiziki inkişafına mənfi təsir edir. Bu qida bazarında mana insarçılığı yığışdırmalıyıq ki, bu demək daha keyfiyyətli təminatını uşaqların həyata keçirə bilək. Əsas tələb budur. Ona görə də bunun adının nə olması önəmli deyil. Əsas odur ki, Azərbaycan hər bir doğulan uşağına dövlətin qayğısı, dövlətin ona müəyyən dəstəyi hiss olunsun. Budur əsas problem. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.